Salam əziz qardaşlar, dəyərli izləyicilər. Qardaşlar, bax gördüyünüz bax belə 470 baş heyvan satılır. Hamısı birinci, ikinci qarına şişəklərdir. Maşallah olsun. Heyvanlar hamısı belə. Birinci, ikinci qarına. Baba, hamısı belə qızıl yelin. Bunların çoxusu ayağım Bəkəzir, bax hamısı belə vot olan şişəklər. Kimlər almaq istəsə zəng eləyə bilər. Əlaqə nömrəmiz səhifəmizdə var. Görürsən, hamısı belə yetirmiş xam şişəklərdir. Allah alan qardaşlara xeyir versin. İnşallah yəni kimlər də almaq istəsə zəng eləsin. Görün nə heyvanlardır. Və çəkirəm baxın. Ətraflı. Maşallah, maşallah. Bir de burada doğdu, Seyit Doğuzludur. Heyvanı belə ətrafı çək. Belə komda, hissi-hissədə yəni bir heyvanlar satılır. Maşallah, gör sizə. Hamısı birinci yerdir, hamısı. Bax, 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 bax. Hamısı birinci yerdir, hamısı da yetik. Qanuni yetik, dəfaqdır. Bir həftə doğası şişəklər. Çəkirəm belə baxın. İçində 30 dənə də tumluq erkəyi var, 30 dənə. Bunlara baxın. İnşallah. Kimlər də almaq istəsə zəng eləsin. Əlaqə nömrəmiz səhifəmizdə var. Allah alan qardaşlara çox-çox yenə xeyir versin.